Ben bir tahminen 11 gün, 12 günden sonra Heydar Aliyev Sarayı'nda nihayet ki uzun iller Azerbaycan'da opera musikisi. Siyavuş Eşrefoğlu Kerimiye Azerbaycan Respublikası Prezidentinin fərdi təqayüdü təyin edilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Sənəddə qeyd edilib ki, Siyavuş Kerimiye Prezident təqayüdü onun Azerbaycan musiqi mədəniyyətinin inkişafında xidmətlərinə görə təyin edilir. Aziz Siyavuş, Müğənni Aysel Adıgözəlzadə yeni fotolarını Instagram izləyiciləri ilə bölüşüb. Şəkildə xalq artisti Polad Bülbüloğlu və qızı Leyla yer alıb. Onlar tədbirlərdən birində bir araya gəliblər.